Baxın ha deməz, baxın. Oba marketdən yağ almışı. Köhnə yağ veriblər bizə bu gün səhər-səhər Ucar rayonuna. 2017-ci ildə sroku bitib. 2017-ci ildə sroku bitmiş bir yağı cəmaətə satırlar. Baxın. Milləti belə qırırlar. Yəni millətin başına belə oynatırlar. Baxın. Yağ küfləyib. 2017-də sroku bitib. Bu gün ayın neçəsidir? 25-i. 26-dır bu günləri. Yəni 26 tarixdə bu gün səhər-səhər alınmış yağdır. 2017-ci ildə sroku bitib, yağ küfləyib. Gətirib evdə açıb baxıb, görür ki, bu yağ deyil. İndi bunu aparıb, o bu marketdə işləyən adamın başına vurmaq lazımdır.